Mən Jane. Jane'in Jubilee adlı yumuşak, oyuncak bir şimpanzesi var idi. Jubilee Jane için çok değerli idi. O gittiği her yere onu da özüyle aparırdı. Çölde, bayırda vaxt geçirtmeyi çok sevirdi. Kuşların yuva qurmağını, hörümçeklerin tor hörməyini və sincapların ağaçlardan gah yuxarı, gah aşağı bir-birlərini qovalamalarını izləyirdi. Jane, heyvanlar və bitkilər haqqında öyrənə biləcəyi hər şeyi evlərinin arxa həyətində etdiyi araşdırmalardan və oxuduğu kitablardan öyrəndi. Günlərdən bir gün hər şeylə maraqlanan Jane yumurtaların haradan gəldiyini öyrənmək istədi. Buna görə də Jubilee ilə birlikdə nənə natın toyuq hininə girib bir az saman götürdülər və içində gizlənib eləcə gözlədilər. Birlikdə bir möcüzəni müşahidə etdilər. Bu dünya sevinç və sürprizlərlə dolu, valehedici bir yer idi. Jane də bunun bir hissəsi olduğunu lap dərindən hiss etdi. Jane ən sevdiyi və Beech adını verdiyi ağaca tez-tez dırmanırdı. Yanağını gövdəsinə söykəyər və demək olar ki, qabığın altında axan mayeni hiss edərdi. Jane qəlbinin döyüntüsünü eşidə bilirdi. Saçları küləkdə uçarkən Tarzanın maceralarını dəfələrlə oxudu. Kitabda adı Jane olan və Afrikanın vəhşi meşələrində yaşayan bir qız da var idi. Jane də eynən onun kimi Afrikada yaşadığını xəyal etdi. Bütün heyvanlarla bir yerdə olduğu və onlara kömək etdiyi bir həyat. Jane gecə olanda Jubilee-ni yatağına uzadacaq, dua edəcək, yuxuya gidəcək. Və bir gün oyandığında xəyallarının gerçəkləşdiyini görəcəkdir.